Sonuncu dəfə 6 il bundan öncə efirə hazırlaşmışam. Bu illər ərzində televiziyada nə səsimi eşitdiniz, nə də üzümü gördünüz. Efirdən uzaq olsam da, hər zaman isti münasibətinizi hiss etmişəm. Şeytanın ayağını axır ki sındırdım. Çünki çox darıxmışdım. Qayıdışım da doğma məkanda olacaq. Başqa cür ola bilməz. Çünki ailənizin və ailəmizin bir ünvanı var. Xəzər TV. Ailənizin Xəzəri. Xəzər TV. Yeni mövsümdə daha fərqli.